əziz xanımlar. Deməli, sizlərlə bugün yenidən sizə nağlar üçün olan maska paylaşacağım. Mən bunu paylaşmışdım bir başqasının balla olanını. Xanımlar yazdı ki, üzümüz həssasdır bir çox xanımlar və baldan istifadə edə bilmirik. Ona görə darçın olan başqa maska paylaşın və qərara gəldim ki, paylaşın. Deməli, bir yumurtanın üzərinə, yəni bu yumurtanın həm ağı, həm sarısı buradadır. Üzərinə bir çay qaşığı darçın əlavə edib qarışdırırıq. Darçınımız da belə bir qaşığın, belə deyim ki, dolmuş formasıdır. Bir var biraz az, bir də var dolmuş forması. Əlavə edib qarışdırırıq. Deməli, mənim maskam artıq hazırdır. Üzmə çəkirəm. Bunu qarışdırarkən elə qarışdırın ki, gözəl həll olsun. Yəni, belə düyün-düyün qalmasın darçınlar. Deməli, bütün akne ləkələrini də götürür, sızanaqları da götürür və sızanaq ləkələrini də götürür. Üzümüzə çəkirik. Üzdə quruyana qədər qalır. Orada haradasa 15-20 dəqiqə vaxt ala bilər. Deməli, xanımlar, qeyd edim ki, bunu çəkəndə ola bilsin, biraz üzünüzü yandırsın, hiss eləyəsiniz, narahat olmayın, yəni əks təsir deyil, bu maskanın tərkibinə görədir. Bütün üstü başıma da dağıtdım, bunu da qeyd edeyim. Deməli, xanımlar, qeyd edim ki, əgər bu maskadan qalsam, saxlayıb sabahsı günü yenidən istifadə edə bilərsiniz. Amma cəmi, yəni bir hazırladığınız gün bir də sabahsı istifadə edə bilərsiniz. Ondan sonra yenə də artıq qalsa tullamalısınız mütləq. Deməli, bunu üzünüzdən yuyandan sonra haradasa biraz qızartı üzünüzdə ola bilər. O normaldır. Yəni, narahat eləməsin sizi. Həmin qızartı isə uzağı yarım saatdən sonra keçir. Deməli, 15 dəqiqədən sonra üzümü yuyacağım. Sizlərlə sağollaşım. Sizlərlə olan videom bugün bu qədər. Sağ olun.